Ayka 20 çıx 5 neçə eləyir? 8. Beyinsiz Şəmi. Am am. Evet, evet, evet. Nicat 20 çıx 5. Ha? Təpəsi dayı heç nə. Uşaqlar, çox asan sualdır. 10-cu sinifdə oxuyursunuz bl. Uşaqlar, Əlövsətin ağzında 20 dənə var. Əgər 5 nəfər Əlövsətin ağzından çıxartsa, Əlövsətin ağzında neçə dənə qalar? 15. Murtdaşır ya. Hə, nəsə rəlləş oldu elə bil. Deməli uşaqlar, Aykanın 110 cəsədi var. Əgər o 17 nəfəri də öldürsə, onun toplamda neçə cəsədi olacaq? 127. Qəşəng gedirik uşaqlar. Qəşəng gedirik. Uşaqlar, Nicatın 50 beyin hüceyrəsi var. Əgər 50 dənəsini itirsə, Nicatın neçə dənə beyin hüceyrəsi qalar? 0. 0. 0. 0. Aa. 0 beyin hüceyrəm var Nicat. Yuhu! Mal. Axırıncı sual. Şəminin iki valideyni var. Əgər atasını maşın qəzasında itirsə, neçə valideyni qalar? 1. 1. Hərri Şəmi, dədən öldü.